Salam dəyərli izləyicilər, hər birinizi kanalımızda xoş gördük. Bu gün sizlərə 7-ci sinif riyaziyyat dərsliyindən səhifə 199-200-də yerləşən Məlumatın toplanma üsulları mövzusunu izahat et etmək istəyirəm və dərsə keçməzdən öncə bundan sonra da hər bir dərsin, hər bir çalışmasının tam izahlı şəkildə video dərslərinin davamının gəlməyini istəyirsinizsə, kanalıma abunə olmağı, videolarımı bəyənərək mənə dəstək olmağı Unutmayın. Keçək dərsimizə biz əvvəlki siniflərdə də statistika bölməsi ilə tanış olmuşduq və öyrəndik ki, statistika riyaziatnın xüsusi bir bölməsidir və məlumatların toplanılması, emal edilməsi lazimi şəkllə salınaraq insanlara təqdim edilməsi və həmin e, lazım uyğun şəkildə salındıqdan sonra ona uyğun olaraq da müəyyən proqnozların verilməsi ilə bağlı olan bir elmdir. Və burada biz əsasən informasiya üzərində işləyirik. İlk addımımız da məlumatları toplamaq olur. İndi bu gün biz bu dərsimizdə məlumatların hansı formada toplanacağı ilə tanış oluruq. Dərsəm fəaliyyət bölməsində bizə bir sorğu anketi verilib. Sağ tərəfdə verilmiş sorğu anketini diqqətlə araşdırın. Anket tərtib edən hansı növ məlumatı toplamağa qarşına məqsəd qoyub? Anketin nəticələrindən istifadə edərək keyfiyyəti və xidməti necə artırmaq olar? Anketdə hansı digər sualları da daxil etmək olar? İndi gəlin anketə baxaq. Mağazaya verdiyiniz sifariş neçə günə gəlib sizə çatır? Tutaq ki, mağaza sahibi Ya mağazanın göstərdiyi xidmətin keyfiyyətini ölçmək və istifadəçilərin fikirlərinin aslı olaraq keyfiyyəti daha da yaxşılaşdırmaq, beləliklə müştəriləri daha çox cəlb etmək fikrinə düşsə, onlara qısa bir sorğu göndərə bilər. Mağazaya verdiyiniz sifariş neçə günə çatır? Təbii ki, həm müştəri üçün, həm də mağaza sahibi üçün sifarişlərin tez bir vaxtda ünvanə çatması önəmli bir prosesdir. Nə görə önəmlidir? Əgər biz ə, hər hansı mağazadan tutaq ki, paltar sivariş verir və yaxud yemək sivariş veririk, o bizə gec çatsa, bizim həmin vaxtdakı ehtiyacımızı ödəməyə bilər və biz ə, artıq bir fikrə düşərik ki, bu mağaza daha tez xidmət göstərmir. Ona görə gələn dəfə burdan alış-veriş eləməyək və biz oradan alış-veriş etməriksə, artıq mağaza bir müştərisini itirmiş olur. Ona görə mağaza sahibinə də sərf eləmir. Ona görə bu sualı verə bilərlər anketdə. İkincisi növbəti il ərzində neçə manatlıq ev əşyası almağa almağı, almağı düşünürsüz? Əgər bu mağaza ev əşyaları satan bir mağazadsa, müştərilərin fikrini öyrənir ki, bir il ərzində hansı məhsət avadanlıqlarına ehtiyacları olacaq. Bu ə, məhsullardan daha çox mağazaya gətirir ki, satış da artmış olsun. Mağazada göstərilən xidmət sizi qane edirmi? Müştərilərin ə, neçə faizinin, əla, neçə faizinin yaxşı və ya xod aşağı? seçimini seçməyindən asılı olaraq öz mağazasında göstərilən xidmətdən xəbərdar ola bilər mağaza sahibi. Beləliklə, əgər mağaza haqqında fikirlər mənfidirsə, onu düzəltmək üçün addımlar atacaq. Yox, əgər xidmətdən razıdırlarsa, o cür davam edəcək. Mağaza dalının əşyası sizi qane edirmi? Bəzən biz ər hansın bir əşyanı avadanlıq alırıq, amma avadanlıq ə tutaq ki, yaxşı çıxmır, tez xarab olur. Bu zaman deyirik ki, bu belə bir fikrə gəlirik ki, flan mağazada satılan mallar saxtadır, yəni keyfiyyətsizdir. Tez xarab oldu və s. Amma yaxşı olanda deyirik ki, flan mağazada satılan mallar daha keyfiyyətlidir, daha uzunömürlüdür, ona görə növbətdəfə də ora üz tuturuq. Yəni bu da çox önəmli bir fikirdi. Növbəti bir il ərzində bu mağazadan nəsə almaq istəyirsinizmi? Əgər e, mağazadan qane olsaq, mağazadan tam bizim istəklərimizə uyğun e, bizə e, necə deyim, xidmət göstərsələr, keyfiyyətindən razı qalsaq, bir il ərzində nəyə ehtiyacımız olur? Gedib o mağazaya üstü də buradan ala bilərik. Ona görə bu sualı da anketə qoyublar. Yəni qısaca olaraq bu anket mağaza sahibinin öz mağazasının xidmət keyfiyyətini yüksəltmək üçün yönəltdiyi bir sorğudur və müştərilərin fikrini öyrənir. İndi keçək aşağı statistika haqqında məlumatla tanış olaq. Statistika riyazatın bir bölməsidir və bunu dərs başlanmamışda mən sizə demişdim. Məlumatın işlənməsi, analiz edilməsi yollarını öyrənir. Statistika məlumatını qərar vermək üçün istifadəyə yararlı hala gəlməsini təmin edir. Tutaq ki, belə bir qısa nümunə göstərim sizə. Biz vulkanlar haqqında məlumat toplamaq istəyirik. Girdik Google axtarış sisteminə, internetə yazdıq vulkanlar. Vulkanlar çox olduğu üçün bir sürü məlumat gəlir ə çoxlu məlumatlar gəlir və biz həm məlumatlardan hansının doğru, hansının yanlış olduğunu bilmirik. Bir-bir girib oxusaq belə o bizim çoxlu vaxtımıza aparır. Bizə lazım olan məlumatları toplamaq lazımdır. Tutaq ki biz hazırda aktiv olan vulkanlarla maraqlanırıqsa, aktiv olan vulkanlar yazırıq və orada çıxan məlumatları topluyuruq. Yenidə həddən çox məlumat qarşımıza çıxır. Yığdığımız bu məlumatları bu şəkildə istifadə etmək bizim işimizə yaramır, çünki çox vaxt zərf edir. Həmin məlumatlardan doğru olanları seçib, analiz eliyib, bizə lazımi formuya, hər hansı bir cədvələmi, hər hansı bir təqdimat şəklinəmi yerləşdirib, sonra ondan istifadə edirik və həmin sonda emal etdiyimiz məlumatlardan hər hansı qərarı qəbul etmək üçün istifadə edirik. Yəni qərar qəbul etmək üçün yığdığımız, topladığımız məlumatı emal edib, analiz edib lazimi şəkildə gətiririk. Məlumatı müxtəlif mənbələrdən əldə etmək olar. Hardan əldə etmək olar? Gəlin onlarla tanış olaq. Hər hansı bir məlumat, hadisə, proses haqqında məlumat toplamaq istəyiriksə, şəxs və ya təşkilat tərəfindən yayılan informasiyadan istifadə edəyərik. Ə tutaq ki, Dövlət Statistika İdarəsi, qəzetlər, jurnallar, radio, televiziya və s.dən hər hansı proses haqqında məlumat əldə edə bilərik. Təcrübə, eksperiment aparmaqla hər hansı bir hadisədən məlumat toplaya bilərik. Aparılan təcrübələr məlumatın toplanılmasında əsas rol oynayan mənbələrdir. Məsələn, güyücü tozlar sınaqdan keçirmək istəsək, bu zaman güyücü tozlardan bir təcrübə həyata keçitməliyik ki, hansı daha keyfiyyətlidir, hansı daha səmərəlidir və s. Eee, sorğu və ya müsahibə üsulu ilə bu zaman yuxarıdakı kimi anketlər təşkil olunub, insanlara arasında sorğu keçirilir və onlardan müsahibə götürülərək fikirləri öyrənilir. Bu halda insanların müxtəlif fikirləri toplanır və bu məlumatlar əsasında kodlaşdırılmış, cədvəl şəklində kodlaşdırılır, cədvəl şəklində salınır, analiz üçün hazırlanır. Sorğu yazılı və şifahi keçirilə bilər. Müəyyən məlumatı əldə etmək məqsədilə tərtib olunan sorğuda verilən suallar elə qurulmalıdır ki, onların verilən cavabları lazimi nəticəni çıxartmağa səbəb olsun. Yəni o sorğuda, anketdə ağlımıza gələn sual verə bilmərik. Sırf bizim məqsədimizə uyğun, maraqlandığımız hadisəyə uyğun suallar verməliyik ki, aldığımız cavablar da bizi hər hansı bir nəticəyə aparıb çıxara bilsin. Bir də növbəti növü də müşahidədir. Müşahidə bu halda araşdırılan insan Vəziyyəti təbii şəkildə müşahidə edərək qiymətləndirir. Yəni gözünlə görür, hər hansı bir prosesi izleyir, ona uyğun qiymətlər verir. Bu üsul müəyyən zaman ərzində obyektin seyri edilməsidir, seyr, yəni gözlə müşahidə edilməsidir. Müşahidənin hansı məqsədlə aparılması, nəticənin düzgün çıxarılmasına səbəb olur. Müşahidə duy duyğu orqanları vasitəsilə aparılır. İndi isə keçək çalışmalara, çalışmaları izah edərkən yenə də bu məlumatların toplanıb, analiz edilməsi, təqdim edilməsi formalarına baxarıq. Keçdik birinci çalışmaya, nömrə 1. Sorğu anketində gəlir haqqında sual verilir. Bəzən bu sual sizin illik gəliriniz nə qədərdir? Bəzən isə gəlirinizin uyğun gəldiyi intervalı qeyd edin kimi yazılır. Siz e, sorğu anketi düzəltmək istəsəniz, hansı formaya üstünlük verərsiniz? E, bu formalardan hansı sizə daha dəqiq məlumat verər? Cavabınızı izah edin. İndi birinci sualımız nisbətən şvai sualdır. Gəlin fikrimizi bölüşək. Əgər mən sorğu anketi düzəltmək istəsəm, daha dəqiq nəticə əldə etmək istəyirəmsə, ə insanlara sizin illik gəliriniz nə qədərdir sualını verərəm. Artıq insanlar konkret cavab verəcəklər. Tutaq ki, mənim illik gəlirim 3000 manatdır və yaxud mənim illik gəlirim 5000 manatdır və s. və s. Gördüyünüz kimi bu anda birinci sual verdikdə illik gəliriniz nə qədərdir? Daha dəqiq cavab alırıq. 3000, 5000, 2000, tutaq ki, 500, 600 və s. və s. və s. Yəni bu formalardan hansı sizə daha dəqiq məlumat verər? deyilsə B variantında birinci sizin illik gəliriniz nə qədərdir sualı. Yox, əgər A bəndində siz sorğu anketi düzəltmək istəsəniz, hansı formaya üstünlük verdiniz? Bu hər kəsin şəxsi fikrindən aslı olan bir seçimdir. Əgər mən sorğu anketi düzəltmək istəsəm e, baxaram bu sorğunu neçə nəfər arasında keçirdirəm. Əgər insanların sayı az olacaqsa, birinci suala üstünlük verərəm. Yox, əgər insanların sayı çox olacaqsa, birinci sual biraz ə, daha çox vaxt apardığına görə, ikinci suallara üstünlük verərəm. Gəlirinizə uyğun gəldiyi intervalı qeyd edin. İnsanlar məsələn, ə, illik gəlirləri 2000-3000 arasındadsa, 2000-3000 intervalını, 5000-6000 arasındadsa 5000-6000 arası interval vəsaitə seçərlər. Yəni bu hər bir şəxsin ə, öz fikirlə aslı olan bir çalışmadır. Hər kəsin təbii ki, bu çalışmada şəxsi fikri ola bilər. Mənim fikrimə görə A bəndində 2-ci sualı, B bəndində isə 1-ci sualı vermək olar. Sonra keçək 2-ci çalışmamıza. Son 2 gün ərzində televiziya və radionun xəbərlər proqramından hansı məlumatı aldığınızı söyləyin. Bu da şifahi idi. Hər hansı məlumatdan aldığınız nəticəni söyləyin. E, tutaq ki, e, bu gün üçün deyək də biraz hava tutqundu, mən bu videonu çəkəndə biraz da yağış yağır. Ona görə belə bir məlumat verə bilərəm. Siz təbii ki, ola bilər ki, bu videonu izləyəndə və yaxud bu dərsi keçəndə e, tamamilə fərqli bir gün ola bilər. Həmin gündə televizorda fərqli bir xəbərlər eşidə bilərsiniz. Yəni hər kəs özü eşitdiyini, özünə maraqlı gələn xəbəri yaza bilər bu çalışmaya. Mən hazırda belə bir aktual xəbər demək istəyirəm. Tutaq ki, mən bu videonu çəkəndə havanın e, səhər üçün havanın yağıntılı keçəcəyi, külək əsəcəyi, Qarabir dağlıq və dağətəyi regionlarda yağış yağacağı, hərdən də dolu düşəcəyi haqqında bir xəbər eşitdim və həmin xəbəri də, tutaq ki, bu videoda istifadə edirəm. Səhər havanın yağıntılı keçəcəyi, Qarabir külək əsəcəyi, dağlıq və dağətəyi regionlarda yağış dolu yağacağı xəbərini eşitdik. Hər hansı məlumatdan aldığınız nəticəni söyləyin. Bu ə, məlumatı hava proqnozuna əsasən biz hansı məlumatı aldık? Sabahlarım yağış yağacaq, küləklə olacaq hava. Buna görə səhər səhər kəzməyə getmək və sarray planlarımızı ixtisar eləyirik, təxirə salırıq. Çünki bu havalarda daha çox ən vacib işlərimiz üçün ə, çölə çıxsaq daha yaxşı olar. Ə, yenə deyirəm, artıq bu mövzular, statistika mövzuları hər kəsin şəxsi fikrinin ola biləcəyi bir mövzulardır. Konkret mənim dediyim kimi yazmaya da bilərsiniz. Öz eşiddiyiniz xəbəri yaza bilərsiniz. Eee, sonra keçəyik 3-cü çalışmamıza. Mağazalar şəbəkəsinin direktoru paytaxtda sorğu apararaq işləyən qadınların alış-veriş zamanı Ayərzində marketdə keçirdikləri vaxtı öyrənmək istəyir. Mağaza işlərlər şəbəkəsindən direktor paytaxtda sorğu apararaq kişiləyən qadınların alış-veriş zamanı ayərzində marketdə keçirdikləri vaxtı öyrənmək istəyir. Lap yaxşı. 3. A bəndə. Direktorun toplamaq istədiyi məlumatın mənbəyini müəyyən edin. Direktor hansı məlumatı toplamaq istəyir? İşləyən qadınlar ay ərzində alış-veriş zamanı marketdə nə qədər vaxt sərf edirlər? Yəni bunu belə yaza bilərik. İşləyən qadınların ay ərzində alış-verişə İşləyən qadınlar may ərzində alış-verişə sərf etdikləri vaxt. Direktorun ə, ə, mağaza direktorunun öyrənmək istədiyi məlumatın sıx mənbəyi budur. Buna uyğun olaraq o işləyən qadınlar nə qədər vaxt sərf edir, onu öyrənmək istəyir. Yəqin ki, bunun əsl olaraq da o öz mağazasında nəsə yenilik eləmək istəyəcək B bəndində. Bu sorğu anketi elə tərtib edin ki, Bu sorğu anketini elə tərtib edin ki, lazım olan məlumatı toplaymağa kifayət etsin. Bunun üçün mən sadə bir sorğu anketi təklif edəcəm. Tutaq ki, əlində sorğu vərəqi olan bir şəxs mağazanın qarşısında dayanır və içəri mağazaya daxil olan xanimlərdən soruşur. Bir işləyirsinizmi? Təbii ki, salamlaşdıqdan sonra bu sualı verir, işləyirsinizmi? 2 seçimi qoyaq, bəli, xeyr. Bəli cavabı versə, bundan sonra digər sualı verəcək. Xeyr cavabı versə isə müştərini narahat etmir, daha mağazaya buraxır. Çünki bizim məqsədimiz işləyən qadınlarla sorğu aparmaqdır. Yenidən toxcu bura bəli cavabını qoyduq. İkinci sualımız nədən ibarət olacaq? Ay ərzində alış-verişə nə qədər vaxt sərf edirsiniz? Təbii ki, bu sadə bir anket oldu. Siz fərqli sualları da qoya bilərsiniz. E, xanım da əgər işləyirsə, e, müəyyən bir təxmini qiymət deyəcək. Ö, tutaq ki, ay ərzində 2 e, saatımı, 5 saatımı, 10 saatımı alış-verişə vaxt sərf edirəm. Buna uyğun olaraq da mağaza sahibi tot məlumat toplayıb hər hansı bir e, marketdə yendiyi eləyə bilər. Siz fərqli suallar da qoya bilərsiniz. Tamamilə fərqli ideyalarla da e, sorğu təşkil eləyə bilərsiz. Eee, sonra keçək nömrə 4-ə, 4-cü çalışmamıza. 4-cü çalışmamızda üzərində bir neçə yarpaq olan zoğu kəsdilər və onun rəngli su olan qaba qoydular. Bir neçə gündən sonra yarpaqların zoqlarının ə boyandığını müşahidə etdilər. Zoğu əvvəl eninə, sonra isə uzununa kəsərək gördülər ki, rəngli su ancaq oduncaq olan hissəni boyanmışdır. Ə qabıq və özək boyanmamışdır. Yəni bu şəkildə kəsdilər, görüblər ki, ancaq oduncaq olan hissə boyanıb qabıq və özək boyanmamışdır. Bu təcrübə nəyi göstərir? Torpaqdan sorulan Su və mineral duzlar yarpaqlara, çiçəklərə və meyvələrə gövdənin hansı hissəsi vasitəsilə çatdırılır? Təcrübəni siz də aparın və nəticəni müşahidə edin. Hazırda bu təcrübəni apara bilmirik. Hansı görürsüz, sadəcə nəticəni yazırıq. Yəqin ki, bioloji dərsə keçmisiniz və bioloji dərsinə köklər vasitəsilə torpaqdan alınan su və mineral maddələr gövdən içərisində olan oduncuq hiss hissədə olan kanallar vasitəsilə e, budaqlara, yarpaqlara və s. çatdırılır. Ona görə bunu belə yaza bilərik. Bu təcrübə Bir daha deyirik, bu təcrübə torpaqdan alınan su və mineral maddənin bitkinin gövdə və yarpaqlarına, budaqlarına necə çatdırıldığını göstərir. Təbii ki, bu mövzu ilə biz bioloji dərsində də ətraflı tanış olmuşuq və indi biz burada riyazi cəhətdən məlumat toplamaq kimi baxırıq buna. Amma biologiyada bir dərs ayrılır və həmin dərsdə tam ətraflı izah olunur. İstəsəniz internetdən də araşdıra bilərsiniz, bioloji kitabına da baxa bilərsiniz. və hansı hissədən hansı hissə vasitəsilə çatdırılır su və mineral maddələr Su və mineral maddələr torpaqdan bitkinin kökü vasitəsilə alınır və gövdənin içərisindəki kanallar kanallarla bitkinin digər hissələrinə çatdırılır, bitkinin digər hissələrinə çatdırılır. Bu təcrübəyə əsasən bunu öyrəndik. Təcrübəni siz də aparın, indi hazırda biz apara bilmirik. Siz istəsəniz evdə rəngli su ilə yoxlayarsınız. Eee, sonra keçək 5-ci çalışmamıza. Tarixi şəxsiyyətlər. Cəvanşir, Babək, Yusif Əbu Sa'd Şəmsəddin dəni Eldəniz. Sonra İbrahim Xəlilullah, Qara Yusuf, Uzun Həsən haqqında məlumat toplayın, onların oxşar və fərqli cəhətlərinə görə təhlil edin. <coughs> Nömrə 5. İndi uşaqlar internetdən Cavanşir, Babək, Əbu Sad, Yusuf Əbu Sad, Şəmsəddin Eldəniz, İbrahim Xəlilullah, Qara Yusuf, Uzun Həsən və s. Yazsanız, onlar haqqında Vikipediya-da kifayət qədər məlumat əldə etmiş olacaqsınız. Bunların oxşar və fərqli cəhətlərini gəlin müqayisə eləyək. E, oxşar cəhətləri nədir? Oxşar cəhət Azərbaycanın Azərbaycan tarixi şəxsiyyətləridir. Azərbaycan tarixi şəxsiyyətləri, hətta uşaqlar Babək, Cavanşir, o dövr azadlıq hərəkətində iştirak ediblər, Xurramilərin dövründə və az bir müddətdə olsa Ərəb xilafətinə qarşı çıxıblar və nisbətən də olsa bir azadlıq qazanlıblar. Sonra Şəmsəddin Əldəniz, İbrahim Xəlilov, Qara Yusuf, Uzun Həsəndə bunlar da yenə Aqqoyunlu, Qaraqoyunlu ə xanlıqlar dövrünün Şəmsəddin Əldəriz Ata bəylər dövlətinin hökmədarlarıdır və bunların hər biri Azərbaycan tarixi üçün önəmli şəxsiyyətlərdir. Xalqımızın, tariximizin bizə bəxş etdiyi dahi insanlardır. Oxşar cəhətləri bunlardan ibarətdir. Fərqli cəhətlərdə indi internetdə araşdıranda hər birinin fərqli cəhətlərini görəcəksiniz. Məsələn Uzun Həsən Səfərləmirəmizə Qara, e, Qara Qoyunlu hökmdarıdır. Qara Yusuf Səfərləmirəmizə Qara Qoyunlu hökmdarıdır. Şah İsdevənd Eldəniz Atabəylər dövlətinin yaradıcısıdır. E, Babək e, Cəvanşirdən sonra Xürrəmlər hərəkətinin liderlərindəndir. Və sərə və sərə. Fərqli cəhətlərində siz internetdən onlar haqqında bir məlumat toplayarsınız. Bir A4 kağızında hər birindən 5-6 cümlədən ibarət bir məlumat yazarsınız. E, hansı dövrdə yaşayıblar, e, hansı ə, ə, əməlləri olub, Azərbaycan tarixi üçün hansı işləri görüblər, hansı dövlətin hökmudarıdılar, hansı hərəkətlərdə iştirak ediblər və s. fərqli cəhətlərini orada görəcəksiniz. Həmçinin bu şəxsiyyətlər haqqında Azərbaycan tarixi kitablarından da məlumat əldə edə bilərsiniz. Sonrakici 6-cı çalışmamıza. Hər bir şagird həftə ərzində ailədə istifadə edilən ərzağın kütləsi və də dəyərini müəyyən edərək büdcəyə uyğun ailənin tələbatlarının müəyyənləşdirilməsi haqqında məlumat hazırlayır. Bu məlumatın toplanmasının hansı üsulla həyata keçirildiyini izah edin. Yenə deyirəm, artıq bundan sonrakı dərslərimiz statistika dərslərimiz, məlumatın toplanması dərsi. Sırf hər bir şəxsin ə öz həyatı təcrübələrinə öz fikirlərinə uyğun bir dərslərdə ona görə tam əminliklə hansı çalışmanı izah eləmək olmaz. Hər kəsin fərqli fikri ola bilər. Məsələn, burada hər bir şagird öz ailəsində həftəlik istifadə olunacaq ərzağın miqdarını deməldir. Yuxarıdakı çalışmada tarix, şəxsiyyətlər haqqında ə, hər kəs bir fərqli məlumat da yaza bilər onlardan haqqında və yaxud onların fərqli cəhətlərini öz fikrinə görə də fikirləşə bilər. E, sonra yuxarıda xəbərlərdə eşitdiyiniz mağaza sahibinin keçirdiyi sorğuya verəcəyiniz münasibət tamamilə fərqli ola bilər. İndi sadəcə mən öz fikrimlə izah edirəm, siz fərqli bir üsulla da bu hər birə çalışmaya o fikir bildirə bilərsiniz. Nə isə uzatmadan Keçə 6-cı çalışmaya tutaq ki, Əli adlı şagirddən danışacağam mən, nömrə 6. Tutaq ki, mənim götürəcəyim şagird Əli də adı. Həftə ərzində Əlinin ailəsi. Həftə ərzində ailədə istifadə edilən ərzağın kütləsindən danışaq. Həftə ərzində tutaq ki, neçə kilo 1 <coughs> kq ət istifadə eləsinlər. 1 kq şəkər istifadə etsinlər. Mən təxmini yazıram. 2 kq tutaq ki, mürjə istifadə etsinək, yox, 2 kq çox oldu. 1 kq olsun. 1 kq mürjə tutaq ki, 1 kq düyü. Yenidir çoxdur amma tutaq ki, istifadə eliyiblər. Başqa nə istifadə eləsinlər? 1 kq yağ. 1 kq makaron. 1 kq qənd. ki bir neçə dəstə göy göy artı istifadə eliyiblər. Bir dəstə yox, bunu 2 dəstə eləyək çünki göy göy artı biraz çox sevilir. 1 kq alma istifadə edirik və sairə-vəsairə. Bunun analarınızdan sorucub yazsanız daha yaxşı olar. Bir həftə ərzində tutaq ki, bu ərzaqları istifadə edib, ailə anasından soruşdu bu ərzaqları dedi. Tutaq ki, bunu yazdıq. Sonra nəyinəməlik? Kütləsini və dəyərini müəyyən edərək büdcəyə uyğun ailənin tələbatlarını müəyyənləşdirməsi haqqında məlumat hazırlayır. İndi bunların hər birinin də qiymətini tutaq ki, hesabladıq. Təxmini Tutaq ki 70 manat xərclədik. İndi bunların hər birinin qiymətini bilmirəm, təxmini deyirəm. Tutaq ki təxminən əlinin anası hesabladı. Dedi ki, oğluna təxminən biz 1 həftə ərzində ərzağa 70 manat pul ödəmişik. Çox da ola bilər, az da ola bilər, hər kəsin ailəsindən asılı olaraq. İstifadə etdiyi ərzağın miqdarına asılı olaraq o qiymət dəyişə bilər. Bir həftə ərzində ailənin ərzağa olan tələbatı 70 manatdır. Bu məlumatları toplanması hansı üsulla həyata keçirdiyinizi izah edin. Tutaq ki, əli anasından soruşdu, ana istifadə etdiyi ərzaqların və onların miqdarını, qiymətini öyrənib yazdı. Təxmini. Siz də öz ailənizə uyğun bunu yaza bilərsiniz. Eee, sonra keçək 7-ci çalışmamıza. 7-ci çalışmada xətti ölçüləri olmayan hər hansı cismin həcmini menzurqa ölçü silindri vasitəsilə ölçmək olur. Bunun üçün cisim müəyyən həcmli mayenin içinə salınır. Bu zaman cismin sıxışdırıb çıxardığı mayenin həcmi cismin həcminə bərabər olur. Yəni necə ölçülür? Tutaq ki, hər hansı bir ölçüləri bəlli olmayan daşı menzurqaya salanda 90 millilikdir ön həcmini göstərdiyi miqdar 90 ml idi. Daşı saldıqdan sonra qalxıb 130 ml oldu. 90-dan 130-a qaldısa 40 ml qaldı deməkdir. Onda da daşın həcmi ilə 40 ml-dir. Yəni belə ölçülütdüklərini deyillər. Aparılan iki təcrübənin nəticəsi cədvəldə yazılıb. Bundan hansı məlumatı əldə etmək olar? Şəkildəki cismin həcmi nə qədərdir? İndi gəlin bu cədvələ əsasən biz həcmi müəyyənləşdirək. Nömrə 7. 1-ci təcrübədə kürəcik mayenin başlanğıc həcmi 70-dir. Kürəci saldıqdan sonra maye cismi saldıqdan sonra 73,5-dir. Cismin həcmi onda Cismin həcmini tapmaq üçün 73,5-dən çıxmalıyam 70-i. Bu da bizə verir 3,5 santimetrin kubu bunu qeyd edirsiniz, cədvəl çəkib. İkincisində cismin həcmi. İkinci təcrübədə artıq daş salınır, salınmamışdan öncə mayenin kütləsi 65 idi, daşı saldıqdan sonra mayenin kütləsi 71,1 %2-dir. Ona görə də daşın həcmini tapmaq üçün 71,1 %2-dən çıxıram 65-i tamdan-tamı çıxıram. 71-dən 65-ini çıxanda 6, tam 1/2 sm-in kubu. Bu da daşın həcmi oldu. Uyğun olaraq ədədləri bura qeyd eləyib cədvəli təzədən çəkərsiz. Beləliklə bu dərsimizin də sonuna çatdıq. Düzdür? Yenə də təkrar eləyirəm. Bu dərsimiz biraz Məlumat xarakterli olduğuna görə hər kəsin şəxsi fikri ola bilər bu çalışmalarda. Bundan sonraki dərslərimizdə nisbətən artıq biz məlumatların təqdimi, histogram, diaqram və s. üzərində işləyəcək, artıq e, biraz daha dəqiq dərslər üzərində işləməyə çalışacağıq inşallah. E, sonra da ehtimallar e, və bundan sonra da bu cür dərslərin tam izahlı formasını davamını istəyirsinizsə kanala abunə olmağı, videoları bəyənərək mənə də dəstək olmağı unutmayın. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Gələndərslərdə görüşmə ümidilə hər birinizə dərslərinizdə uğurlar.